Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün gənc meyxanaçılar Namiq Qaraçuxurlunun çörəyini yeyirlər. Axşam Az xəbər verir ki, bu sözləri əməkdar artist Vasif Məhərrəmi Səhər Mərkəzi proqramında deyib. Müğənni meyxana sənətini Namiq Qaraçuxurlunun yüksəltdiyini deyib. Bu sözündən inciməsinlər, hamısına hörmətim var, amma belədir. Yaxşı meyxananı, iti değişməni çox sevirəm. Namiq bu sənətdə inqilab edib. Burada onun müstəsna rolu var. Namiq musiqili meyxana yox, təmiz mahnı yazır. Namiq meyxananı professional səhnəyə gətirdi, səviyyələndirdi, təqdimatını verə bildi, sevildi və sevdirdi.